Salam dostlarım, bu günləri Şuşa Üzgüçülüyü Mərkəzindəyəm. Düzdür, uzun vaxtı üzgüçülüklə bağlı videolar paylaşmıram, çəkmirəm. Amma buna baxmayaraq, təbii ki, üzgüçülük idman növü ilə məşğulam. Bu günləri sizi Şuşa Üzgüçülüyü Mərkəzi ilə tanış edəcəm. Yəni, belə deyək, sizinlə birlikdə Şuşa Üzgüçülüyü Mərkəzini kəşf edəcəyik. Deməli dostlarım, vaxtı uzatmaq olmaz, keçək. Şuşa Üzgüçülüyü Mərkəzində yerləşən avadanlıqlara, istifadə vasitələrinə nə varsa hər bir şeyi sizə göstərəcəm. Videonun davamına keçməmişdən əvvəl kanalıma abunə olub, videonu da bəyənin, zəhmət olmasa. Getdik. Gördüyünüz kimi dostlarım, bu bizim hovuzumuzdur. 4 kanaldan ibarətdir. Hovuza belə deyək, daxil olmaq üçün 3 hissəli giriş mövcuddur. Hər kanalın belə deyək, uzunluğu, dərinliyi hamısı eynidir. Sadəcə dostlarım, dərinliyi buradan başlayır, 1 metr 60 santimetrdən başlayır. Dərinliyi artıq da üzü gedir, 1 metr 90, 1 metr 95 santim. Belə deyək, 2 metrə qədər dərinliyi artır. Ümumiyyətlə dostlar, hovzun uzunluğu 24 metrdir. Dərinliyi 1.60-dan başlayır, 2 metrə doğru gedir. Eni isə 12 metrdir, 4 kanaldan ibarətdir. Hovuza 3 hissəli, yəni daxil olmaq olar, 3 hissədən. İstərsəz 1.60-dan olub başlaya bilərsiniz, ya da 2 metr dərinliyi olan yerdən də başlaya bilərsiniz. Bu, təbii ki, sizin istəyinizə görə dəyişə bilər. Bir də onu qeyd edim ki, dostlarım, hovuza daxil olmamışdan əvvəl bu gördüyünüz idman döşəkçəsində və yaxud da kənarda, hər hansı bir yerdə idman hərəkətləri, isinmə hərəkətləri, ümumiyyətlə fiziki hərəkətləri eləmək lazımdır. Ona görə də hovuza daxil olmamışdan əvvəl isinmə hərəkətləri eləmək lazımdır. Təbii ki, bunlar da iki cür olur, yuxarı ətrafların və aşağı ətrafların. Bunları yerinə yetirməklə biz hər hansı bir problemlərdən boyun qaçırmış oluruq. Ən əsası da əzələ dartılmasıdır ki, bu üzərində bizə çox problem yaradır. Bundan başqa burada idman vasitələrimiz var. Ümumiyyətlə, üzgüçülüyün ən əsas 4 növü var. Deməli, dostlarım, bu videoda qeyd elədiyim idman vasitələri ki var, onlarla yəni, biz ayaq məşqləri eləyə bilirik. Yəni, bu qubqaları əlimizdə saxlayıb, 24 metri hər dəfə başa vurduqda, yəni əlimizdən istifadə etməməklə ayaq məşqi eləmiş oluruq. Bundan başqa, burada bizim başqa cür formalı qubqalarımız da var ki, biz onlarla da idman vasitələrini yerinə yetirə bilirik. Bunlar təbii ki, ölçüsünə görə dəyişir. Yəni, bunları misal göstərmək olar, göstərim. Ən əsas, yəni, bunlardır, dostlarım. Bunlar da başqa cür formaları var ki, onlar da əsasən qantelə oxşuyur. Bunu mən üzgüçülük qanteli adlandıracam. Çünki bunun suya daxil etdikdə kütləsi belə deyək, ağırlaşır, dəyişir. Biz bunu 10-12 patxod, yəni məşq elədiyikdə, hovuzun altında, üzgüçülükdə, yəni yuxarı, aşağı, ondan başqa sağa, sola hərəkət elətdirdikdə, bu qubqanın kütləsi artır, ağırlığı artır. Ağırlığı da artanda biz istər-istəməz öz əzələmizi, belə deyək, maniyələrlə qabağını alırıq. Yəni, biz bu idman vasitəsi ilə idman hərəkətlərimizi yerinə yetirərək müəyyən əzələ qruplarımızı inkişaf elətdirə bilirik. Yəni, biz bu 24 metr hovuzu hər dəfə başa vurduqdan sonra bu hərəkətlərimizi etsək, yerinə yetirsək, bizim müxtəlif cürə əzələ qruplarımız inkişaf eləyər, formalaşar. Həm də bundan başqa bu üzməyə də davam eləsək, bu hərəkətlərdən sonra onurğa sütunumuz, qamətimiz çox yüksək səviyyədə belə deyək, formalaşmış olacaq, öz yerini, mövqəsini tutmuş olacaq. İndi isə dostlarım, gedək hovuzumuzun ümumiyyətlə Şuşa Üzgüçülüyü Mərkəzində yerləşən bütün idman vasitələrini göstərəcəm sizə. Bura kartla, bir də bu gördüyünüz qolbağla daxil olmaq olur. Bu qolbağın içərisində çip var ki, yəni onu oxutmaqla içəri giriş sisteminə belə deyək, qeydiyyatdan keçmiş olursunuz və içəri daxil olmuş olursunuz. Bir də gündəlik kartlar var ki, o kartlarla gediş-gəliş yerinə yetirə bilirsiniz. O kartlar əsasən gündəlikdir. Buranın Şuşa Üzgüçülüyü Mərkəzinin gündəlik belə deyək, girişi 5 manatdır. Amma siz belə deyək, 50 manat və yaxud da 60 manat ödəməklə aylıq 8 dərs. 8 dərsi 50 manatdır, 12 dərsi 60 manatdır. Bunu ödəməklə həm qeydiyyatdan keçmiş olursunuz, aylıq abunə haqqı da bu. Həm də ki, üzgüçülüyə gəlib gedirsiniz də, yəni
8 dərs həftə ərzində 2 dəfə düşür, amma 12 dərs həftə ərzində 3 dəfə düşür. Təbii ki, 8 dərs 50 manatdır, 60 manata isə 12 dərs düşür. Burada uşaqlar yalnız və yalnız müəllimlərin köməyi ilə üzgüçülü ilə məşğul ola bilər. İndi isə dostlar, bir daha hovuzumuzu göstərirəm, axırıncı dəfə. Ondan sonra da keçirik digər istifadə vasitələrinə. Deməli dostlarım, burada paletlərimiz var. Paletlər, yəni bunlara ördək ayaq da deyilir. Yəni bunlardan istifadə etməklə siz üzgüçülüyün digər növlərindən üzə bilərsiniz. Təzə gələnlər üçün də dostlarım, burada başqa cür formada olan qubqalarımız var ki, bunlar əsasən uşaqlar üçün və belə deyək, üzgüçülüyə təzə başlayan idmançılar üçün nəzərdə tutulur. Gördüyünüz kimi dostlarım, bu Şua Üzgüçülüyün mərkəzinə giriş yeridir. Yəni biz buradan bu qol bağımızı bura yaxınlaşdırırıq. Göstərim, bura yaxınlaşdırırıq. Buradan siqnalizasiya səsi gəlir. Keçid eləyirik, gördüyünüz kimi bura. Bura bizim duşa kabinlərimizdir dostlarım. Burada təbii ki, özümüzdə həvəskarlar, idmançılarımız hovuzdan çıxdıqdan sonra məşğul olur. Burada saunamızdır dostlarım. İndi ora keçid eləyəcəm, bir-bir göstərəcəm. Gördüyünüz kimi dostlarım, bura saunamızdır. Siz hovuzdan çıxıb saunada da istirahat eləyə bilərsiniz. Buradan da təbii ki, buranın temperaturunu artırmaq olur. Həm də sauna otağının kənarında da temperaturu əvvəlcədən artırıb azaltmaq üçün timer də mövcuddur. Burada da qum saatı var. Bu təbii ki 15 dəqiqə, 10 dəqiqə, maksimum 15 dəqiqədə, amma 5 dəqiqə, 10 dəqiqədə indi kimin ürəyi nə qədər istədi burada istirahətini davam elətdirə bilər. Qısaca Şua Üzgüçülüyü mərkəzini sizinlə birlikdə kəşf elədik. Bütün məlumatları sizdə əldə etdiyinizə görə bu videonu bəyənib, kanalıma abunə olun və dəstəyinizi əsirgənliyi zəhmət olmasa, ən əsası dostlarım, kanalıma abunə olun. Üzgüçülüyü dayandırmaq olmaz, aktivliyi itirmək olmaz. Üzgüçülüyü elə bir idman növüdür ki, onu daima yerinə yetirmək lazımdır. Yerinə yetirməsən, bədən paslanacaq, heç vaxt üzmək mümkün olmayacaq. Sağ olun, salamat qalın. Mən getdim dostlarım, üzməyə.